Paytaxtda Binəqədi rayon polis idarəsi 40-cı polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən paytaxt sakini İlqar Kərimov Sulu Təpə qəsəbəsində saxlanılıb. Əlində olan bağlamaya baxış zamanı ümumi çəkisi 1 kilogram olan heroin və 70 qram qurudulmuş marixuana aşkar olunaraq götürülüb. Müəyyən edilib ki, İlqar Kərimov narkotik vasitələri şəxsiyyəti istintaqa məlum olmayan xarici ölkələrdən birinin vətəndaşından əldə edib. Saxlanılan şəxs barəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, istintaq tədbirləri isə davam etdirilir. Zəng elədim, dedi, get Sultəpənin qurğuna, Sultəpənin qurğuna getdim, oradan dedi ki, üzü şəhərə tərəf gedəndə asınoqa var avtozasında, onu arxasında bağlamaya qoymuşam, ged götür günə. Preslənmiş vəziyyətdə idi bağlama, götürəndə qoydum bağlamanı, qutqamın yan cibinə, bu momentdə polis əməkdaşları gəldi, mənə saxladı.